Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xalq artisti Zülfiyyə Xan Babayeva qardaşı Rəcəb Sadıqov dünyasını dəyişib. Referansaz xəbər verir ki, müğənni ilk dəfə qardaşının vəfatından sonra səhnədə görüntülənib. O, paytaxt məkanlarının birində duet ortağı. Əməkdar artist Xəyyam Nisanovla eyni səhnəni bölüşüb. Xatırladaq ki, sənətçinin qardaşı ötən ay 75 yaşında vəfat edib.